Hafız bəy barəsində deməli təqdimata baxıldı. Təqdimat verilmişdi Bakı Şəhər Prokurorluğu tərəfindən. Vəsadət də verilib deməli Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən, hansı ki bu abzas media ilə bağlı istintaqı aparır. Vəsadət də və ona uyğun təqdimat da Hafız bəy barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı idi. Məhkəmənin də gəldiyi nəticə ondan ibarət oldu ki, barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçildi və bu müddətdə də Bakı İstintaq Təchizatxanasında saxlanmaq qərarına gəlindi. 1 maddə ilə ittiham olunur, Cinayət Məcəlləsinin 206.3.2-ci maddəsi, yəni qrup balında qaçaq malçılıq cinayəti. Özü çıxış etdi, ittihamları qəbul etmədiyini bildirdi və hesab etdi ki, ona qarşı irəli sürülmüş ümumiyyətlə ittiham onun deməli yazıları ilə bağlıdır və ümumi yəni ifadələri də ondan ibarətdir ki, ittihamın qəbul etmirəm. Evində axtarış aparılıb, özü də yəni bilir, məlumatı var. Belə deyək də, məhkəmənin qəbul etdiyi qərar əsasında aparılıb. Yəni onunla bağlı bir müzakirə olmadı. Çünki bugünkü məhkəmə sırf onun barəsində qəti imkan tədbiri ilə bağlı idi. Bu belə deyək, bu məhkəmədə ancaq onu belə bir əsaslandırılma verildi ki, istintaqdan yayına bilər, qaça bilər, istintaqın normal gedişinə təsir göstərə bilər. Biz də onun əksini bildirdik. Ümumiyyətlə müdafiə tərəfi olaraq mövqeyimiz ondan ibarət oldu ki, həbs qəti imkan tədbiri üçün maddi və prosessual əsaslar yoxdur. Məhkəmə fərqli nəticəyə gəldi. Biz də indi həmin qərardan, yəni hüququmuzdan istifadə edərək şikayət təqdim eləyəcəyik Bakı Apellyasiya Məhkəməsinə.